Adın ne de gaga? Sahip. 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 İmam zaman atlarındandı. Ne diyeceksen sen? Şehir. Ne şehri? Aleyhile salamın. Hadi onu da kişi kümüleyle diyeceksin de 5'ten. Bir alkışlayak kardeşimizi. Sahip şehir diyeceği bizi. Mən Əli eşkinə diyad, onu sevda deyərəm. Mənə yazın deyil bu bir dəfə niyad. Desələr tanəkli beti yağı kimdir ki onlar? Atam Əlidir, anam Həzət Zaxrat. Sorsalar kimdir Əli, vəsb elə bir biz də bilə. Yusifin bənzəlidir, gözləri şaqla deyə. Dilimi doğrasalar, eyləsalar dilim dilim. Yenə bir parça dilim bilə Əli Mevla deyərəm. Alqışlayırıq.